Şuşada Beynəlxalq Qastronomiya günü keçirilir. Tədbirdə Azərbaycanla yanaşı Türkiyə, Özbəkistan, Pakistan, Səudiyyə Ərəbistanı və İrandan olan kulinarlar iştirak edir. Açıq havada qurulan stendlərdə Azərbaycan, İran, eyni zamanda Türkiyə və Özbəkistanın iftar və onunla bağlı sosial mədəni ənənələr adlı ortaq iftar süfrəsini əks etdirən yeməklərin dequstasiyası keçiriləcək. Bundan əlavə tədbir çərçivəsində Qarabağ və Şərqi Zəngəzur regionlarının qastronomiya və milli mədəni irs nümunələrindən ibarət milli turizm brendi linzaların sərgisi təşkil olunacaq. Həmçinin UNESCO-nun qeyri-maddi irs mədəni irsin reprezentativ siyasına daxil olunan yazmalar, xəttatlıq mətnləri, dini mətnlər və miniatürlərdə tətbiq olunan çox əsrlik dekorativ sənət olan təzhib sənətinin ilk nümunələri ziyarətçilərə təqdim olunur. Ermənistan parlamenti